9 yaşım vardı biz buradan çıkanda. Yani biz həmişə görürdük ki, məktəblər bağlananda bütün rayonlardan burada palatkalar qurulurdu. Laçın rayonlu Minkənd kəndinin ərazisində yerləşən isti sudayıq. İşğaldan sonra Azərbaycan televiziyasında ilk dəfə göstərdiyimiz isti su. Bəzən də turş su kimi tanınan bulaqda çəkiliş aparmaq o qədər də asan başa gəlmədi. Rayon mərkəzindən burada çətin relyef şəraitində olan 50 kilometrə qədər yolu qət etməli olduq. Nə qədər viran edilsə də, təbiət heç bir gözəlliyini əsirgəməyib bu yerlərdən. Yol getdikcə, tez-tez qarşımıza çıxan şəlalələr yaddaşımıza ömürlü həkk olunurdu. Və bir də kameramızın yaddaşına. Budur artıq, Minkəndə çatırıq. Burada bizi 9 yaşında uşaqlığını, xəyallarını qoyub getməyə məcbur olan Hasil qarşılayır. Deyir ki, burada doğulub. Ağlı kəsəndən ölkənin hər yerindən insanlar bura, isti suya gəlirmiş. Biz 77'den burada yaşayırıq. Camaat gəlirdi, dincəlirdi. Məsələn, hər kişilərin saatı vardı. Yəni, kişilər ayrı saatda çimirdi, qadınlar ayrı saatda çimirdilər. Müsahibim deyir ki, isti sudan başqa burada daha iki belə bulaq var. Nisbətən aşağıda olan qotur su, yuxarıda isə turş sudur. Hər birinin fərqli müalicəvi xüsusiyyəti var. Bulaqlar hidrokarbonat, xlorid, natrium, magneziyum, kalsium xassəlidir. El arasında qotur su kimi tanınan bu bulaq işğaldan öncə sakinlərin ən çox ziyarət etdiyi bulaq olub ki, məhz müalicəvi əhəmiyyətinə görə həm mədə bağırsaq problemlərinin həllində, eyni zamanda dəri zöhrəvi problemlərinin həllində də xüsusi müstəsna rola malikdir. Həkim vardı, şəhərdə işləyirdi. Gedib onun yanına ki, bəs mədəmlə malicə oluram. O da ona deyib ki, sən o aşağıki suyu qoyub, nəyə bura gəlmirsən? Hələ daha o da küsmüşdü ki, mən gəlmişəm sənin yanıma, sən niyə məni malicə eləmirsən? Deyir ki, sənin dərmanın orada ged ora. Bak, gəlib o sudan istifadə eləmişdi, onun da o, yəni onun mədəsində bütün problemlər həll olunmuşdu. Sizi də, elə bizi də maraqlandıran sualı verdik Hasil qardaşımıza. Bəs burada harda qalırsınız? Dedi ki, Minkənddə hələ məskunlaşma başlamasa da, o öz arzusu ilə burada yaşamaq üçün gəlib. İşğaldan əvvəl ailəsi ilə birgə yaşadığı kahanı indi özünə məskən tutub. Torpağına qayıtmağın sevinci gözlərindən oxunurdu. Bizi qaldığı yerə, kahaya qonaq etdi. Peç torbamız elə o vaxtdan əcərsiz yeri dayanır, qalır yerində. Şərəfsizlər biz gəldik ki, burada heyvan saxlayıblar. Onun için zaten özümü çıxartdıq, təzdən beton verdik. İndi şükür Allah'a yenə də buradayıq. Yəni uşaqlığımız illərə qayıtmışıq, Allah'a şükür. Şükür, şükür ki nə qədər də çətin olsa da bizə də bu yollarla getmək qismət oldu. Qaydanda yeni yol salınması üçün partladılan dağın daşları qarşımızı kəssə belə, gözəl təbiətli vətənimizin yolları beləcə təmizlənərək hamar olacaq. Röya Qarabağlı, Çingiz Gəniyev, Az TV Xəbər.